Sən kişi ispat yox desin heç bizdə. Darıxma, bir dənə zona gedim deyəcəm sən neyin yazsan, darıxma. Sana bastırə. Nə danışmışdın bizdən? Nə danışmışdın bizdən? Halal yiyən oğlan idim, bilək götürməzdin, oğluq pul idi. Cama çıxadan çörək yox. Boynun yoğunluğuna bax, utan, utandır. Mən yedirdim, cama Neyinirsən? Darıxma, bir dənə zona gedim deyəcəm sən neyin yazsan, darıxma. Bunların hamısı sizin torbalarınızdır, amma bunların hamısının sprosunu eləyəsiniz. Ay həkim, o pulu ne götürdün bu? Pul belə oğluq pulu, ne götürdün? Hə? Kim götürdü be? Kişi də yavrusunub, bastırə. Yəni olan hadisələri tamamilə danışırsan, boynuna götürürsən ki, bu cinayəti eləmişik. Eləmişim. Yox, başa düşmürəm. Elə sözlər danışırsınız, yarsın, onu çoxunu başa düşmürəm. Mən də kimi ilə götürüb, qol çəkmişəm, sonradan abibon deyirlər, ulan nə deyirlər. Obşim, o gəlib, baxıram ki, heç bir mən verdiyim, o ifadə deyirlər, obşim, heç biri yazılmıyor. Son nəticə, laf son nəticə, pul kimə qaldı, qızıllar nə oldu? Elə son nəticə səhərsi günü idi tutulduqsa. Səhər, gübəcər tutuldun, pulun axırı nə oldu? Pul bilinir. Harada qaldı, kimin evində qaldı? Pul elə orada Bağçıvətdə evdə. Kimin evində? O mənim kiraya qaldığım ev. İndi Dajqalka deyirsən, bu tapanca idi, Dajqalka idi. Zacqalka. Oxşuyurdu tapancaya. Hə, oxşuyurdu. Böyle bəs bıçaq? Bıçaq balaca bir bıçaq idi. Yadındadır mı? Bıçaq kimdə olub, Dajqalka kimdə olub? Yox, yadına dəyirdi, içkiliydi. Amma mən vurmuşam bunu. Sizi çəkirdilər, siz yazanda, danışanda. O çəkilişdə nə danışırdınız? O puldan 800 manat götürdüm, getdim evə. O pulda ona görə götürdüm ki, yəni mən bir həkimə qayıtmalıydım. Həkim mənə dedi ki, sən bir də gəl, sarğılar zadda olacaq. 800 manat götürdüm, getdim evə. Axşam idi, əmimlə 2 dənə qörətdən işçi gəldi. Əmim də ondan yandı, mən apardılar qörətdən. Nəyə görə siz razılaşırdınız öz xalanız qızının evinə belə bir silahlı baskın törədilməsinə razılıq verirdiniz, özünüz Mən bilmirdim də belə olacaq. Başa düşürsünüz də, yəqin ki, etiraf elədiniz ki, əməliniz cinayətdir, cinayət törətmişsiniz. Öz xalanız qızının evini, yerini Ruslana göstərməklə əvvəlcədən bilirsiniz ki, onlar bu evə baskın eləmək istəyirlər. Hə, deyib ki, gedib gelmiş evə, amma heç kəsə demədi. Qadına nə rol olub evin yeri məsələsində? Hansı qadın? Nailə. Onun heç bir rolu olmuyor. Yerini desən və yaxud deməsən, evin yeri. Yox, yox.